Zeytun bağları yağı, təbiətimizin sovqatı. Uşaqlarda qulaq ağrısı zamanı ilk yardım kimi nələri etməlisiniz və nələri isə qətiyyən etməməlisiniz? Belə ki, əgər evladınız qrip, üst tənəffüs yolu istənilən bir virus infeksiyası keçirirsə, əgər burun tənəffüsü normal deyilsə, şu an burnunu normal təmizləmirsə, ağladığı üçün, icazə vermədiyi üçün və s. səbəblərlə uşağın burnu dolu qalırsa, bu zaman burun ilə qulaq arasında olan yevstax borusu vasitəsilə havalanma pozulduğuna görə qulaqda maye toplanması və həmçinin infeksiyanın qulağa keçməsi və uşağın qrip infeksiyasının, virus infeksiyasının otitlə ağırlaşmasına gətirib çıxartdığına görə uşaqda qulaq ağrısı olur. Qulağa ağrıyan uşağın birinci növbədə burnunu açmağa çalışın. İkinci növbədə belə uşağa yaşına uyğun dərman və yaşına uyğun dozada həkiminizlə danışaraq ağrı kesici verin. Və eyni zamanda ağrı kesici qulaq damlalarını həkimlə məsləhətləşərək uşağa istifadə edə bilərsiniz və həmçinin uşaq böyük yaş qrup uşaqdırsa, qulaq ağrısı 48 saatdan çox davam edirsə, vaxt itirmədən uşağı mütləq həkimə aparmalısınız. Əgər uşaq körpə uşaqdırsa, 3 yaş və 6 uşaqsa, qulaq ağrısı zamanı heç gözləmədən uşağı mütləq həkimə aparmalısınız. Çünki qulaq içi infeksiyaların ağırlaşaraq beynə keçmə riski olduğuna görə qulaq ağrısına əziyyət çəkən uşaqları evdə gözlətmək qətiyyən olmaz. Qulağa ağrıyan uşağa isti kompreslər qoyulması qətiyyən doğrudur. Bəzən duzu isidərək qulağa qoyurlar. Bəzən müxtəlif isidici prosedurlar, qrilka və s. kimi kompreslər istifadə edirlər ki, bu halda orta qulağın içində olan infeksiyanın beynə doğru yayılması təhlükəsi artdığına görə qulağa ağrıyan uşağa bu prosedurları qətiyyən etməyin.